Ermənistan baş naziri Nikol Paşinyan martın 9-u və ya 10-u istifa verməyə hazırlaşır. Bu barədə PAST nəşri hökumətə yaxın mənbələrə istinadən məlumat yayıb. Qəzetin yazdığına görə Paşinyan bir sıra hökumət rəsmilərini 9 martda baş qərargah rəisi Onik Qasparyanın istifaya göndərilməsi qərarı qüvvəyə mindikdən və bununla ordudan heç bir təhlükə görmədikdən sonra istifa verəcəyinə və mayda erkən seçkilərin keçiriləcəyinə əmin edib. Bununla belə nə generallar, nə də ki siyasi dairələr Paşinyanın bu vədinə inanmır. Digər tərəfdən, ölkədə erkən seçkilər olduğu təqdirdə hökumət qurumlarının görünməmiş miqyasda inzibati resurslardan istifadə edərək seçki nəticələrini saxtalaşdıracağı fikri hakimdir.